Şəxsən mən hələ bu 50-60 yaşında Aygün xanım Kazımova kimi olmaq istəyərdim. O yaşa gəlim çatdım, düzdür. Kiməli geyimində səhnəyə çıxmayım. Aha. Yəni öz geyimimdə qal. Amma onun o xarici görünüşü, müxtəlif geyim tərzi və ətrafında yaratdığı şov bəli. Hansı xanım istəməz ki, burada olan hər hansı bir xanımımız, Aygün xanım o yaşında olan xanımın, həmişə deyir, rəqəmlər mənim üçün önəmli deyil. Yəni o fakt deyil. İstəməzmi? Mən istəyərdim. Şəxsən mən indi hal-hazırda, mənim indi biləm ki, anam məni izləyir. Düzdür, hər dəfə bunu deyirəm, çünki Çina mənim mamamı görüb. Yaşıl göz mənim üçün ona deyirəm ki, blondinoçkadır, amma düzdür, o yaşıl göz blondinoçkalığına mənə heç nə verməyib. Və hər dəfə deyirəm ki, tək ki, mən indi anamın mənim artıq 62 yaşı olacaq və məndən gənc görsənir. Çəkisi məndən azdır. Aha. Və geyim də geyinəndə məndən daha yaxşı olur. Deyirəm ki, okey, mən sənin qızınamsa, yəni sənin genindən gəlirəmsə. Mamaya salamlar buradan. Mamaya buradan salamlar bu arada. Niyə də, niyə mən sənə bənzəmirəm? Demək ki, mən də məcbur Aygün xanım Kazımova kimi o yaşa gələn zaman, çünki mən də kökəlməyim, eləyəm. Mən də müxtəlif plastik əməliyyatlara getməliyəm ki, o xarici görünüşü saxlayım. Bəli, Aygün xanım kiməli geyimdə səhnəyə çıxır, çıxır. Bu yaxında Dreamfest-də də, tədbirlərdə də gördüm. Yaraşmır, yox. Yaraşır. Səsin olub olmamağı başqa məsələ. O mənə o sahədə deyil. Amma xarici görünüş yaraşır. Röyə də giyinir. Hə. Röyəyə nədənsə, mən əkətdən artıq bəlkə çox arıqdır. İndi deyəcəm, deyəcək, yenə də bu qız mənə ilişir. Bu axırıncı dəfə deyirəm, bir yazıram, bir yazıram və o partdir. Mən neyiniyim ki, zamanında, anında susuzdururam da. O Röyənin yaxınlarda Krokusda olan konserti ilə bağlı sosial şəbəkədə yazdım ki, Röyə konsert vermək istədin, pandemiya başladı, konsert vermək istədin, müharibə başladı, konsert vermək istədin, Türkiyədə zəlzələ oldu, Krokusa getdin, konsert vermək istədin. İncidi məndən, dedim, əslində bu pis bir şey demək. Amma sən pis fikirlə yazmamışsın. Pis fikirlə yazmadım. Mən şəxsən oxuyanda pis qəbul eləmədim. Əksinə dedim ki, belə qismət o belə olmuş. Yəni dünyada yeganə şəxsdir ki. Röyə mən çox sevirəm. Həqiqət bir dənə şalaqdır ki, insan minib təyyarəyə, təyyarədə hamı ölüb bu sağ qalıb. Qəzaya düşüb, hamı ölüb bu sağ qalıb. Dedim, sən də onun kimi uğurlu bir adamsan. Sadəcə olub bir müddət bəlkə konsertləri yox, başqa bir şeyə yönələsən. Yəni bir müddət biz insanları da sakit bıraxdaq, incimişdi məndən. Amma hər bir halda mən həqiqətən Röyanı çox sevirəm. Hər bir formada musiqisi özü... Hər bir formada el qarməlim dərkə. Zövq barəsində mübahisə eləmirlər. Mənə görə o kiməli geyimi geyinməyə də bilər. Çünki fakturası var, hər şeyi daşıya bilir. O kiməli geyimi geyinməyə ona ehtiyacı yoxdur. Çünki o fakturası hər şeyi daşıyır. Nə giyinsə yaraşacaq. Bilirəm də, mən ona görə sevirəm onu. İlkin dediyi kimi də, yəni heç kiməli geyimi geyinməsin. Valla açmasın özü. İlkin dediyi kimi mi? Onu onsuz da o cür sevəcəyim. Hər bir halda, hər bir halda nə istəyirsə giyinsin, hər bir halda nə istəyirsə giyinsin. Mən həqiqətən Röyanı çox sevirəm. İstər onun ifası, görünüşü, tərzi. Mənə maraqlıdır bu insan. Sadəcə olaraq maraqlı olduğundan sevirəm ki, bu insan mənə maraqlıdır. Kiməli geyimində geyinməsə də maraqlıdır. Bəli. Geyinməsin məncə. Geyinməsə də. Geyinməsin məncə. Çünki onun ehtiyacı yoxdur. Geyinsə də geyinməsə də mənə üçün o maraqlı deyil. Mənə sadəcə olaraq bir insan olaraq maraqlıdır, mənə o səs olaraq maraqlıdır ki, bu necədir, bu necə sualı mənə üçün çox maraqlıdır və mən özüm o sualın cavabını tapmaq istəyirəm. Ona görə də günlərin bir günü mən istəyəcəyim ki, həqiqətən Röyənə oturub söhbət eləyəndə soruşum, o sualı verim, necə? Mən onun cavabını tapa bilim. Bir də biz onun ifasında, indi bəlkə Ülvi dəyək deyə bilər, mən nədənsə onun ifasında daha çox həzin mahnıları sevirəm. Röyanı mənə ağlatmasını istəyirəm, mənim içimə toxunmasını istəyirəm. Onun o şən, əyləncəli mahnıları nəsə mənə görə deyil, onu mən digərlərini alıram. Amma röyada məhz onu istəyirəm, o yağışı istəyirəm, o damcını istəyirəm, o həzin içinə istəyirəm. Axşam vaxtı sükan arxasında olum, nə bilim, fikirli dərddə olum, röya mən o fikirdən dərddən çıxartsın.